Selamünaleyküm dostlar. Bugün size tanış edeceğim sitede Call of Duty, PUBG, Brawl Stars ve Free Fire oyunlarını oynamakla real pul kazandık. Yani daxil olacak oyunlara, oyunlarda adamları öldüreceğiz ve öldürdüğümüz her bir adama göre veya da ki tuttuğumuz reytinge göre bize əlavə pul verecekler. Belə, saytımızın adı Arenum Games'dir. Aşağıda qeydiyyat linki yerleştirmişim. Göstərdiyim linkdən daxil olanda belə bir sayfa açılır. Burada mənim avatarım olacaq. Yəni siz mən sizi dəvət eləmişəm. Və burada yazıb ki, əgər kimsə dəvət eləyəndə siz də əlavə olaraq 2 bilet də qazanacaqsınız. Burada white-i tıklayacaqsınız. Bura vuracaqsınız ya novi qrup, yəni mən yeni oyunçuyam. Buranı tıklayacaqsınız və burada kontakt, Facebook, Discord və yaxud da ki Apple-da daxil ola bilərsiniz. Məsələn görəm Facebook-la daxil olun. Yəni seçim yenə özünüzündür. Hansından istəsiniz daxil ola bilərsiniz. Heç bir fərqi yoxdur. Tıklayırsınız hər hansı birinə daxil olursunuz öz akkauntunuzla. Mən artıq öz akkauntuma daxil olmuşam. Öz akkauntunuza daxil olandan sonra nə edirik? Burada əvvəlcə üzərinə vururuq bu belə deyim də bu avatarın üzərinə tıklayırsınız. Daha sonra bu 3 dənə xətt var burada. Buranın üzerine tıklayırsınız ve burada redaktirovat var. Redaktirovatın üzerine tıklayırsınız. Yani birinci bölme. Burada tutaq ki, PUBG'da adınız nədir? Call of Duty'da adınız nədir? Və digər oyunlarda nickname'imiz nədir? Burada bu saytdakı nickname'imiz yox. Ha? Bu həmin oyunlardakı nickname'imiz. Yani adınız nədirsə bunları tutaq ki, üzerine tıklayırsınız. Adınıza bura qeyd edib saxlayın tıklayırsınız ki sayt bilsin ki siz hansı nickname'lə oynuyorsunuz. Belə, yəni bunları da doldurursunuz. Mən sadəcə birini doldurmuşam göstərmək məqsədi. Onda deyim ki, mən elə də yaxşı belə deyim də PUBG oynayan deyiləm. Belə, qayıdaq dala. Qayıdaq əsas səhifəmizə. Burada turnirlər var. Görürsünüz, PUBG var, Call of Duty var, Free Fire var, Brawl Stars var. Hər hansı tutaq ki, PUBG-ni seçirik. Seçdik. Burada yazıb ki, tutaq ki, top 40-a düşəndə tutaq ki, pul verir. Hər hansı bir misal üçün burada turnirlər var ki, misal üçün bir nəfəri öldürsəz artıq 30 rubl verir. Bir biletlə lazımdır ki, bu belə deyim də bu turnirə qatılmaq üçün. Yəni bir nəfəri öldürdünüz, sizə artıq 30 rubl balansınıza oturur. Bura nə edirsə, üçastınız da bir bilet, yəni ki, bir biletlə də müqabilində oyuna daxil olmaq tıklayırıq. Burada ətrafı məlumat yazır, nə üçündür, nə bilim, nə qədər adam şey öldürmək olar falan və s. Gəlin üzərinə daxil olaq. Aha, burada gördüyünüz kimi açıldı ki, ümumiyyətlə haqqında ətrafı məlumat da yazır ki, saat neçədədir və s. İndi o barədə artıq qayıdacağam, gəlin geri qayıdaq. Gördüğünüz gibi ben burada biletim sıfırdı. Yani ben sıfır biletim var ki burada belə deyim də hər hansı bir turnirə daxil olum. Turnirə daxil olmaq üçün əvvəlcə mənim biletim olmalıdır. Bu biletin üzərinə tıklayaq. Burada yazıb biletlərin qiymətləridir və s. Tutaq ki mən bir dənə bilet almaq istəyirəm. Bir bilet hal-hazırda 50 rubldur. Üzərinə tıklayıram bir dəfə. Bileti mən belə deyim də, ya debit kartla almalıyam və yaxud maaş kartı və s. Fərqi yoxdur. Ya kartla daxil olub almalıyam və yaxud da Kiwi hesabla daxil olub almalıyam. Kiwi hesabı açmaq çox sadə bir şeydir. Yəni, daxil olub özünüz aça bilərsiniz. Kiwi hesabı, misal üçün, emanat terminal vasitəsilə də Kiwi hesabınıza, balansınıza pul da yatıra bilərsiniz. Yəni, bu çox sadə bir şeydir. Dediyim kimi, balans bileti almaq üçün ya kartla almalısınız ya da Kiwi hesabla. Belə, yəni sadəcə 50 rubldur. Hesab edin, bir dənə bilet aldınız 50 rubla, daxil olduğunuz oyuna 2 nəfər vursanız artıq beləyir 60 rubl. Yəni 10 rubl artıq qabaqsız. Digər turnirlər də var, misal Call of Duty var, Free Fire var, Brawl Stars var. Daxil olub özünüz ətraflı baxarsınız. Misal üçün, hər hansı bir turnir haqqında məlumat almaq istəyirsinizsə, sadəcə tutaq ki, PUBG haqqında istəyirsiniz. PUBG-yə tıklayırsınız. Biz gözləyək. Aha, burada turnirlər çıxır və turnir üzərinə tıklamaqla sadəcə turnir haqqında məlumat da ala bilərsiniz. Burada yazır, tutaq ki, birinci, misal üçün bu turnirdə 2 biletin olmalıdır bura daxil olmaq üçün. Yaz birinci yerə 120 rubl, mənim ikinci yerə 120 və 50 yerə 120 rubl verir və burada da ətraflı yazır ki, tutaq ki, birinci yer 60 xallı və s. Mən özünüz bunları oxuyarsınız, bunu mən burada uzun uzadı demək istəmirəm.
Tutaq ki, bir söz deyim, daxil oldunuz. Misal üçün, akşam saat tutaq ki, 9'da oyun olacaq. Siz artıq daxil olmuşsunuz, biletinizlə daxil olmuşsunuz həmin oyuna. Və saat 5'de sizin yadınıza düşür ki, hə, 9'da işiniz var, daxil ola bilməyəcək. Sadəcə bu 3 tane nöqtə var. Buranın üzerine tıklayırsınız. Və bində, mən burada daxil olmadığım üçün yazılmayıb. Burada turnirdən çıx var. Turnirdən çıxın üzerine vurursunuz və həmin turnirdə iştirak etmirsiniz. Sadəcə, əgər 9'dadırsa, belə deyim də, 2 saat qalmış bunu eləyə bilərsiniz. Yəni, turnirə başlamağını, zazın 8'de önce bunu eləyə bilməzsiniz, turnirdən çıxa bilməzsiniz. Bir dəcə olsa, bir söz deyim. Tutaq ki, hər hansı bir turnirə siz qatıldınız. Tutaq ki, tıkladınız, misal üçün dediyim kimi, saat, belə deyək də, 8'in yarısı oyun başlayacaq. 8'in yarısı oyun başlayacaqsa, siz artıq nə edirsiniz? 8'e 20 dəqiqə işləmiş daxil olursunuz yenidən bu turnirin səhifəsinə. Orada sizə gəlin ayağını sürətləsə göstərim. Pərzdək ki, dünən mən onun yanında şəkilini çəkib saxlanmışdım. Mən bu tutaq ki, bu turnirə qatılmışdım və siz bu turnirə girmək üçün, oyunda girmək üçün sizə ID və parol lazımdır. Bunun üzerine tıklayırsınız. Bu dediğim gibi, tutaq ki, eğer 8'in yarısı oyun başlayırsa, 10 dakika qabaqcadan bunu eləməz. Yəni, yarım saat qabaqcadan eləmək olmur. Sadə 8'e 20 dakika işləmiş, belə deyim də, artıq sizə parol və ID verilir. Yəni, bundan turnirinin başlamağına 10 dakika qalmış, bu ID və parolu ala bilərsiniz. Bunun üzerine tıklayırsınız. Yəni, bu sadəcə göstərir ki, tutaq ki, bu turnirdə iştirak edirsiniz ümumi səhifədə. Və sizə gördüyünüz kimi göstərir ki, gördüyünüz kimi burada vaxt gelir ki, yəni 10 dəqiqə ərzində artıq siz daxil olmalısınız həmin lobbyə. Lobbyin kodunu verir sizə və parolunu verir sizə. Bunu hara yazırıq? Bunu kopyalayırsınız, bu ID lobby var. Buranı kopyalayırsınız, daxil olursunuz oyuna. Üzüstünə buranı bağlayaq. Bu xəritənin üzərinə tıklayırsınız, bunu bilən bilir, bilməyənlər üçün ətraflı deyim. Burada room var. Roomun üzərinə tıklayırsınız. Və bura ID olan bu rəqəm var. Bu rəqəmi birinci lobby rəqəmini. Bura yazırsınız və gir tıklayırsınız. Yəni bura bu hissəyə qeyd edirsiniz, həmin rəqəmi və gir tıklayırsınız. Girəndən sonra sizdən təbii ki parol istəyəcək. Parol da təbii ki özü aşağıda sizə verib. Dəqiqə özür istəyirəm. Bu gördüyünüz kimi parol da verib, parol da kopyalayırsınız. Açılan xanada parol da yazırsınız və həmin belə deyim də, turnirə artıq daxil olmuş olursunuz. Yəni çox sadə bir şeydir. Ümumiyyətlə özü də indi mən burada şəkilini çəkib saxlamışam. Özü də burada başa salır. Burada sol vurmaqla ətraflı göstərir ki, necə daxil olmaq lazımdır. İndi mən PUBG-də göstərdim. Yəni ki bu Call of Duty falan qalanlarda hamısı da təxminən eyni şey olacaq. Sadəcə otağa daxil olmağı göstərir. O necə daxil olmaqlar. Dediyim kimi, turnir başlamazdan 10 dəqiqə öncə həmin girirsiniz oyuna və həmin otağa daxil olursunuz. Daha sonra oyun başlayır, girirsiniz oyunumuza oynayırsınız və gəlin artıq buranı bağlayaq, lazım deyil. Aha, və oyunuzu oynayırsınız, udduğunuz məbləğ də gəlib sizdə burada balansınıza oturacaq. Yəni buranın üzərinə tıklayırsınız və burada balans var. Balans bölməsinə tıklayırsınız. Və pulu da çıxartmaq üçün təbii ki, burada balansınızda nə qədər pul varsa bura yazırsınız. Bura e-mail adresinizi qeyd edirsiniz. Yəni hansı daha sonra bura Kiwi var, Yandex var. Kart yalnız Rusiya üçündür. Yəni Ruslar üçündür. Biz yəni Yandex ya da Kiwi-yə çəkə bilərik. Kiwi hesabımıza pul çəkə bilərik. Və burada rekvizitimizi qeyd edirik. Tutaq ki, Kiwi-dir və yaxud da Yandex-dir nədir. Və bu vesti vururuq. Burada da yazıb ki, 72 saat ərzində, yəni 3 gün ərzində pul balansımıza oturacaq. Yəni, çox yaxşı bir saytdır. Əslində, saytın özü də buradan qazanır. Amma belə deyim də, kimə gəldiyisə bu PUBG-dən, Call of Duty falan məndən yoxdur, mənim kimi oynayan yoxdur. Yəni, özünüzü yoxlaya bilərsiniz. Sadəcə bir dəfə bilet alırsınız. Misal üçün, 50 rubla bilet aldınız. 2 nəfər vursanız artıq bu 60 rubla eləyir. Və yaxud da digər burada turnirlər var. Tutaq ki, yazıb ki, ilk 50 yerə 120 rubl verilir və s. Yəni, tutaq ki, 2 biletini aldınız. 2 bilet artıq 100 rubl eləyir. 100 rubla oyuna daxil oldunuz. İlk 50-liyə daxil oyunu oynadınız. İlk 50-liyə daxil olandan sonra sizə 120 rubl verir. Bu da təbii ki, indi mən minimum deyirəm. İndi tanıdığım insanlar var ki, oyuna girən kimi adam zat qoymur, hamısını vurur, öldürür. Təbii ki,
bu oyunu bacaran insanlar daha çox buradan pul kazanacaq. Belə olsa, nəsə sualınız olsa, kommentarda bildirin. Kanalıma da abunə olmağı unutmayaq. Video vaxtınız üçün bir dahakı təşəkkürlər. Sağ olun.